Salam. Bugün kimin məhkəməsidir və niyə sizi məhkəmə zalına buraxdılar? Bugün Əvəz Hafizin məhkəməsidir. Bildiyimiz qədər ilk baxış iclasıdır, hansı ki açıq olmalıdır. Amma bizi buraxmırlar. Səbəbini bilmirik. Hələ ki bayaqdandan indi gələcək məlumat. İndi də deyir ki, heç bilmirəm ki məhkəmə başlayır. Halbuki içəridə işləyən əməkdaşdır. Yəni Yani özü deyir ki, xəbərim yoxdur, başlayıb-başlamayıb. Qulağın dibində bir dənə otaq var orada. Bilmir ki, orada iclas başlayıb yoxsa yox. Amma yani bizi buraxmırlar, amma bir tane səhvin əməkdaşı gəlib, onu buraxdılar içəri. Yani onlardan mı qorxurlar, bizdən qorxmurlar mı, nədir? Onlardan çəkinirlər, yoxsa bizi saymırlar, onları sayırlar. Yani bunu necə başa düşə bilmirik? Yani öz vətəndaş qalıb burada, açılmır, başqa ölkənin vətəndaşı girib içəri. Yani belə. Məhkəmə prosesi saat 3-də başlayasıydı? 11-15-də başlamalı idi. Yəni onlayn saytda, yəni saytda da qeyd olunduğu kimi. Hansı ki, yəni orada da qeyd olunub ki, bu ilkin baxışdır və açıq da olmalıdır. Yəni gəlin biraz biz Əvəz Hafizlinin ölümü ilə bağlı, qətli ilə bağlı bir məsələlərə də biraz aydınlıq gətirək. Nə vaxt, nə zaman? Okay, çox üzr istəyirəm, bu barədə hal-hazırda danışmaq istəmirəm. Yəni o şeydə deyiləm. Niyə bugünkü məhkəmə sırf Əvəz Hafizinin qətlində günahkar bilinən, yəni təqsirkar bilinən şəxsin məhkəməsidir. Bəli, bəli. Hə, çünki biraz aydınlıq gətirək və aprel ayında əmisi oğlu tərəfindən adı Əmrulladır. Qətlə yetirilib. Ehtimal var ki, bu məhkəmə işi, bu cinayət işi sıradan amansız qətil kimi belə deyək də proses bitəcək. Və indiyə qədər bu ölkədə bizə qarşı olmuş, törədilmiş digər nifrət cinayətləri kimi bu dəfə də bizim öldürülməmizin əsl səbəbi gizli qalacaq, araşdırılmayacaq məhkəmə tərəfindən. Biz də onun üçün buradayıq bugün ki yəni bu belə olmamalıdır və Əvəzin seksual orientasiyası və gender kimliyi, Əvəzin ümumi kimliyi bu işdə və sonda veriləcək cəzada ağırlaşdırıcı faktor kimi nəzərə alınmalıdır. Biz bunun üçün buradayıq. Bunu görək, axırı necə olacaq, amma ilk məhkəmədən önce bizi buraxmırlarsa, bu deməkdir ki, bu bir növ onların bizim ümumilikdə burada olmağımıza münasibətləri və ümumilikdə işə olan münasibətləri nədir? Problem görməsəklər, buraxardılar içəri, amma görən odur ki, bu dəfə də biz növbəti nifrət cinayətinin, belə deyək də, ötbaslı edilməsinin şahidi olacaq. Amma biz bunu onlar üçün asan olacağını gözləməsindir. Məhkəmə prosesinin qapalı keçirilməsi barədə məlumat var idi. Yəni belə heç kəsə baxmırlar. Yox, dediyim kimi də saytda yerləşdirilib, ilkin baxış iclasıdır. Əvvəl onlayn kimi olur. Və açıq olmalıdır. Biz birinci gələndə bizə deyildi ki, onlayn olacaq. Ondan sonra səfirlik əməkdaşı yaxınlaşdı. Onlara dedi ki, sizə məlumat veriləcək. Üstündən biraz keçəndən sonra onlar içəri alındı. Onlayndırsa onlar üçün də onlayn olmalıdır. Bu nə ayrı seçilikdir? Deməli, onlayn deyil, sadəcə bizim içəridə olmağımızı istəmirlər. Məsələ bu. Təşəkkür edirəm. Və dostları hal-hazırda buradadır. Danışmaq istəyirsinizmi? Kanal 1-dən. Yəni bugün siz məhkəmə prosesində öz dəstəyinizi göstərirsiniz. Hamımız bura toplaşmışdıq olmuşuz. Vətəndaş cəmiyyətindən aktivistlərdən də dostları, yoldaşları da toplaşmışdıq bura. Yenə içəri buraxılmırıq. Bizim heç ümumiyyətlə vətəndaş olaraq da vecinə almır. Açıqda girib girməsinə baxa bilərik. Dost əmşək kimi. Yenə gəlmişik, biraq qapıda qalmışıq. Heç kim açmır, bir dənə söz belə demirlər ki, niyə ümumiyyətlə içəri buraxılmırıq. İçəridən qapı döyürük, dayanmadan. Vətəndaşı bir dənə cavab belə verən yoxdur. Xanım, bax, ümumiyyətlə bizdə Azərbaycanda belə məhkəmə prosesləri dəfələrlə keçirilir. Bax, bu cür açıq məhkəmə prosesi açıq şəkildə keçirilir, ancaq dırnaq arası qapalı vəziyyətdədir də. Bununla bağlı bu məhkəmənin açıq və ya qapalı olacağına hələ indiki zalda, indiki iclasda qərar verilməlidir. Yəni, bu iclas açıq olmalıdır və burada qərar veriləcək ki, bundan sonrakılar açıq olsun, yoxsa qapalı olsun. Amma indiki halda biz heç bilmirik ki, məhkəmə ümumiyyətlə başlayıbdır, yoxsa başlamayıb. Və indi içəri girənlər çıxdılar, indi nəsə edə Okey, ora getmək lazımdır. Əvəzin arkadaşı məhkəmliyə gəlmiş. Bir dəqiqə gözlək mən. Gəlcəyəm bura, siz tanışa taxsın. Gəl bura. Vəkili deyil. Jurnalistlər, bir yaxınlaşın, xahiş edirəm. Gəlin, da bura. İfər.
Sen ay sen ne? Bu ağzım bağlayacak her şeyle. Gözde diyor, gel mikrofonu verin bana. Verin bana mikrofonu. Bunlar niye mikrofonlar gelir sanki? Önden öt. Sıktan ötüşür sadece. Yakın sen sağlıksan değil mi? Ben soğuyordum da. Baby yok. Getirin. Ay yok, getirin. Getirin bura. Kızlar kamera açılıyor. Getirin bura, getirin. Herkesten xahiş edin. Getirin. Ağazı. Kanı yerde koymayalım. Tez tez tanış. Getirin. Siz de girmiştiniz. Biz... Bizim hamımızın təqdim edirsiniz, zəhmət olmasa. İfadə Cəfərzadə, İfadə TV informasiya agentliyinin təsisçi baş direktoru. Biz Əvəz Hafizlərin məhkəməsində Fərqanə Muradova ilə bir yerdə iştirak etdik. Əvəz açıq məhkəmə iclası idi, lakin bizim ikimizi buraxdılar. Biz də özümüzü qohum kimi təqdim etdik, ona görə buraxdılar. Mən istəyərdim ki, bütün jurnalistlər, mən bilirəm ki, siz hamınız Əvəzi sevənlərsiniz, buradasınız. Hamımız Əvəzi sevirdik, ona hörmət edirdik. Bugün məhkəmə iclasında tanışlıq idi, düzdür, amma Əvəzin vəkili belə yoxdur. Əvəzin qardaşı belə məhkəməyə gəlmədi, heç bir qohumu, heç bir doğması o məhkəmədə iştirak etmədi. Məhkəmə 4 iyula 12.30-a təyin edildi, 4 iyul 12.30-a təyin edildi. Mən çox istəyərdim ki, bugün hamınız biləsiniz ki, Əvəzin doğmaları bizik, biz jurnalistlərik. Artıq onun heç bir doğması, heç bir qohumu bu məhkəmə iclasında iştirak etmədik. Bugün Əvəz bizim üçün əzizdir, dəyərlidir. İnanın, hər birimiz Əvəzin yerində ola bilərik. Şəxsən mən bu məhkəmə iclasına gələndə çox kövrəldim və ağladım ki, Əvəz çoxdan indi buradaydı. Əvəz çoxdan indi burada dayanmışdı kimisə müdafiəsində. Allah, nə bilim, sizi qorusun. Mən hər zaman deyirəm, indi də deyirəm ki, nə yaxşı ki sizlər varsınız. Sizlərlə gurur duyuram, həqiqətən. Jurnalistlər olmasa, ictimaiyyətləşdirməsə, çatdırmasa, bundan da pis işlər baş verə bilər. İfadə xanım, bəs sizcə digər, məsələn, fəallar, jurnalistlər niyə buraxılmadı içəri məhkəmə prosesini? Bayaq qeyd etdim, yenə qeyd edirəm. Biz jurnalist yoldaşıyıq deyə içəri girmədik. Fərqanə xanım xalasıyam dedi, mən xalası qızıyam dedi, xalası qızıyam dedim, içəri girdik və istədik ki, bilək orada içəridə nə baş verir, kim də Əvəz orada müdafiə eləyən, nələr baş verir, Əvəzin heç bir qohumu orada yoxdur, hətta onun varisi qardaşı elan olunub yoxdur, Əvəzin vəkili yoxdur, sadəcə olaraq təqsirləndirilən şəxsin vəkili iştirak edir, onlayn məhkəmə keçirildi və 4 iyun 12.30-a təyin edildi. Məhkəmə qapalı elan edildi, açıq. Xeyr, açıq olacaq. Məhkəmə açıq elan edildi və bizim hamımızın orada iştirak etməyə hüququmuz vardır. Mən istəyirəm ki, çalışaq, gələn məhkəmədə hamımız iştirak edir. Hamınıza təşəkkür edirəm. Çox sağ olun, qızlar. Əvəzi. Fərqanə xanım. Fərqanə xanım, bax, belə deyək. Xanım dedi ki, Əvəzən heç bir valideynlər iştirak etmirdi, qohumları iştirak etmirdi. Siz ümumiyyətlə Əvəzən valideynlərinə bir əlaqə saxlamışsınız ki, niyə siz bu sizin övladınızın qətli ilə bağlı olan məhkəmədə niyə iştirak etmirdilər? İki gün bundan öncə mən Əvəzgilə getdim, qardaşı ilə anası ilə danışdım. Dedim ki, bugünkü gün məhkəmə olacaq, dedilər biz bilmirik. Amma hal-hazırda məhkəmə prosesindən öyrəndim ki, Əvəzin qətli sifarişdə olub. Niyə görə ki, həmin bu Əmrullah Savalanda qalıb. Əvəzin əmrləri Savalanda qalıb. Son günə qədər. Dəyi deyə bilmərəm nə məsələdir. Amma Əvəzi elə belə qəsdən öldürürlər. Onu deyə bilərəm. Çox pis oldum. Hər birinizdən xahiş edirəm. Əvəzin qanını yerdə qoymayaq. Bir də Əvəz Hamzinin ölümü ilə bağlı aprel ayının içəsi qətlə yetirilmişdi. Fevral ayının 22-si. Əvəz Hamzı fevral ayının 22-sində Balax Ramanada öz həyətlərində, Balaxanında, öz yaşadığı evdə qətlə yetirilmişdi. Bəli, bəli. Çox sağ olun Fərqanə xanım. Sağ olun. Daha sonra çıkandan sonra öğrendi ki Əvəzin qardaşı da gəldi. Əmrullah
əvəzin cinsiyyət orqanını kəsməzdi. Bu, bunun özü bir bəyanatdır. Bunun özü göstərir ki, əvəzə qarşı törədilən nifrətdən doğan bir cinayətdir, nifrətdən doğan bir belə deyək də qətil hadisəsidir və bu məhkəmə bunu nəzərə almalıdır. Və dediyim kimi, verəcəyi son qərarda bilmirəm indi. 15 ildirsə bu cür işlərdəki o kişi amansızlıqla, 15 ildirsə bu 20 il olmalıdır. Yəni, məhkəmə verəcəyi qərarla həm də məsuliyyət daşıyır ki, cəmiyyətə bir mesaj göndərəcək ki, yəni, necə deyərlər, bir insanı kim olduğuna görə öldürmək ümumiyyətlə olmaz və kimsə bunu eləyirsə, cavabını almalıdır layiqli şəkildə və məhkəmə də hamıya mesaj olacaq, hamıya dərs olacaq bir cəzanı sonunda qəbul etməlidir. Ümumiyyətlə siz məhkəməyə buraxılmadınız, sizə bunun səbəbini bildirdilər, niyə buraxılmadınız? Yox, buraxılmanın səbəbi bir neçə səbəblər deyildi. Birinci deyildi ki, bu onlayndı, halbuki onlayn olmamalıdır, onlayn konferans formatında olmamalıdır. Bu ilkin baxışdır və heç saytda da belə deyilməyib özlərinin. Yəni biz buraxılmalıydıq, bizə deyildi ki, ay birinci bu onlayn olacaq, ondan sonra bir tane səhvinin əməkdaşları yaxınlaşdı, onları buraxdılar içəri. Amma biz yaxınlaşanda bir daha ki, bəs onlayn isə onları niyə buraxdınız, bizi buraxmırsınız? Məlumat verəcəyik və məhkəməcə artıq bitib. Hətta soruşanda ki, məhkəmə başlayıb mı iclas? Əməkdaş içəridə o işçi, yəni 2 metr kənarda o otaqdakı iclasın başlayıb-başlamamağı ilə bağlı heç o məlumatı belə vermədi. Ki, bilmirəm, məlumatım yoxdur, yəni nəyə qoydular onu, bura mən başa çıxdım. Vergimiz görür nəyə gedir. Bu da onu göstərir ki, bir növ belə deyilər, başqa ölkənin vətəndaşını içəri buraxırlarsa və ya da ki, səfiri əməkdaşını içəri buraxırlarsa, öz vətəndaşını buraxmırsa, ya bu öz vətəndaşını saymamazlıqdır, ya onlardan çəkinmək üçün, çəkinlirlər deyənə onları içəri buraxırlar, bizdən çəkinirlər. Yəni, bilməyəm, onu necə başa düşməyələr, amma nəticə itibarilə bu öz vətəndaşın, yəni öz vətəndaşına məhkəməm, belə deyilər, mən vətəndaşım və mənim məhkəməm mənim üzümə bağlıdır. Belə. Gənclər, siz də məhkəməyə dəstək kimi gəlmisiniz? Siz də məhkəməyə dəstək kimi gəlmisiniz? Siz də dəstək üçün sözlərinizi deyə bilərsiniz. Hər halda bugün Ağır Cinayətlər Məhkəməsində bizim həmkarımız Əvəz Hafizlinin amansızcasına qətli ilə bağlı olaraq təqsirkar bilinən şəxsin ilkin məhkəməsinin baxış mərhələsi idi. Amma nədənsə heç bir jurnalisti yəni içəri buraxmadılar. Mən biraz gec gəldim, detayları bilmirəm. Belə problem odur ki, Əvəzin ölümündən öncə Sevinç Hüseynova çağırışlar edirdi ki, LGBT köfərləri öldürülsün, harada tutsanız onları öldürün və s. Bununla bağlı dövlət qurumları heç bir addım atmırdı və böyük ehtimalda əvvəz bu çağırışlardan sonra qurban getdi. Çünki onların qatilin yaxınlarında belə sözlər var idi ki, həmin çağırışlardan sonra bunu eləmək istədi. Burada dövlətin fəaliyyətsizliyin ciddi payı var, hətta böyük ehtimalla fəaliyyətin ciddi payı var. Onun görə də əvvəzin qatili sorğulanmalıdır və xüsusən dövlət burada sorğulanmalıdır. İçəri buraxmırlarsa, biz də yəqin ki, sözümüzü burada deyəcəyik. Biz də burada etirazımızı verəcəyik. Yoldaşımız nifrət cinayətinin hal-hazırda qurban olub. Amma bizə heç bir cavab verilmir qapının belə ağzında. Ki, nə baş verir orada? Deyə bax o adam. Və həmin o çəkimətdə bizə cavab belə vermir. Vergimizi yiyən adam mənə deyə bilmir ki, 2 dəqiqə, 2 metr kənardakı otaqda icraz başlayır, yoxsa yox. Siyasi motivlidir. Əvəzin qətlini gizlətməkdən ötürü, siyasi motivini gizlətməkdən ötürü məhkəmə zalına nə dostlarını, nə jurnalistləri, nə hüquq müdafiəçilərini heç kimə buraxmırlar. Və ondan sübut edirlər ki, bununla da ki, Əvəzin qətli iki qohum arasında olan bir şey deyil. O nifrət cinayətinin qurbanıdır. Bu gün də biz girə bilməmişik zala. Adi bir iclasdır, ilkin baxış iclasıydı. Yəni bu xüsusi bir şey də deyil ki, deyəsən ki, xüsusi nəsə bir sirzad
olar, ailə daxili sirr olar. Bu zaman son prosesi belə biz buraxmadılar. Sevinç Hüseynova adlı blogger hədəf göstərib açıq şəkildə ölüm çağırışı ilə öldürülmələrinə, zorakı şəkildə döyülmələrinə, küçələrdə onlara hücum edilmələrinə çağırışı ilə və mənə, şəxsən mənə dövlət təhlükəsizliyi xidmətindən bildiriblər ki, translara qarşı, LGBTQ icmasına qarşı olan qətl çağırışları bizə maraqlı deyil. Yəni, desəydilər ki, müsəlmanları öldürün, biz ona reaksiya verərdik, amma qanunda heç bir şey yazılmıyor ki, transları öldürün deyəndə kimsə cəzalandırmaq lazımdır. Ona görə mənə şəxsən, vəkilimin də iştirakçıları, DTX-dan bildiriblər ki, biz belə çağırışlara reaksiya vermirik və nəticə olaraq da, o çağırışların nəticəsi olaraq da əvəz haqqısını qətlə yetiririk. Qətlindən qabaq da prokurorluğa, polisə, bütün mümkün hökumatçı orqanlarına demişdi ki, həyatı təhlükədədir, amma ona məhəl qoyulan olmadı, eynə etirazlarına, nə şikayətlərinə və kollektiv şikayət də göndərmişik müxtəlif qurumlara 27 nəfərin imzası ilə. Amma o şikayətlərə də heç bir reaksiya verilmədi və dövlət səviyyəsində, yəni dövlət təhlükəsizlik xidməti səviyyəsində deyilib ki, bizə maraqlı deyil ki, yəni transların qətlinə, LGBTQ-ların qətlinə kimsə çağırış edir, yoxsa eləmir və Sevinç Hüseynova kimi insanlara da açıq yaşıl ışıq yandırıblar. Məncə, şey deyə bilərik ya, yetinlaşdıra bilərik. Belə deyək də sonda da, bugün ilk baxış icrası idi, bundan sonraki icrasları da biz diqqətə nəzərdə saxlayacaq, gələcəyik burada olacaq, fərqi yox, içəri buraxsalar da, buraxmasalar da, gəlib sözümüzü deyəcəyik və onlar üçün bu prosesi asan eləməyəcəyik. Çox sağ olun. Əziz Kanal 1 izləyiciləri, hər birinizi salamlayıram. Yeni qoşulan tamaşaçıları da salamlayıram. Hal-hazırda biz Ağır Cinayətlər Məhkəməsinin qarşısındayıq və fevralın 22-si demək ki, amansızcasına qətlə yetirilən bizim həmkarımız Əvəz Hafizinin ölümündə təqsirkar bilinən şübhəli bilinən şəxs. Divara yapışdırmayın. Kesin çıxardım divardan onları. Divardan çıxardım. Bir gecəcə verin qədəsin. Çıxar, çıxar, divardan çıxar onları. Götür, götür, divardan götür. Divardan götür. Çıxar da var. Götür onu. Çıxar, çıxar, divardan çıxar. Divarı yapsın. Divarı kodunu kodun. Kesin qırağa, divardan qırağa kesin. Səkinden çek, kesin qırağa. Səkinden çek qırağa. Demək, bugün məhkəmə prosesinin ilkin mərhələsi oldu, baxış mərhələsi və təbii ki, heç bir jurnalisti yaxın buraxmadılar və bununla bağlı dəstək, demək, bu məhkəmədə Əvəz Hafizliyə dəstək olaraq, mərhuma dəstək olaraq insanlar, gənclər toplaşmışdılar bura. Təbii ki, onlar öz sözlərini dedilər, dəstəklərini göstərdilər. Növbəti məhkəmə prosesi 4 iyul 12:30-a təyin olundu. Görək növbəti məhkəmə prosesində necə keçiriləcək və yenə də jurnalistlər iştirakına icazə veriləcəkmi və ya verilməyəcəkmi? Dəyərli Kanal 1 izləyiciləri, biz həmkarımız Əvəz Hafizlinin amansızcasına qətlinə susa bilmərik və təbii ki, onun bu qətlində təqsirkar bilinən, şübhəli bilinən şəxsi məhkəmə prosesində özünü necə savunduğunu, ümumiyyətlə ona hansı cəzaların verildiyini bilmək üçün məhkəmə prosesində iştirakını tələb edirik. Üstəlik də Əvəz Hafizinin demək bir vəkili də belə yoxdur. Salam Afiyyətli bəy, xoş gördük sizi. Bugün siz bir gənc olaraq, 18 hərəkatının fəal gənclərindən biri olaraq elə bizim həmkarımızın məhkəmə prosesində dəstəyiniz üçün yəqin ki, gəlmişsiniz. Təşəkkür eləyirik. Amma xoşa gəlməz
Yəni ki, bizə heç də qeyri-adi görünmür bu və xoşu gəlməz növbəti bir məhkəmə prosesini gördük. Siz də iştirak etmək istəyirdiniz, ya necə? Bəli, biz özümüz də məhkəmədə iştirak etmək istəyirdik, amma məhkəmə qapalı olduğu üçün bizi içəri buraxmadılar. Biz burada gəlmişik həm dəstək olmaq, həm də məsələnin ictimailəşməsi üçün, çünki Əvəzin qatilləri həqiqətən də dövlətdir. Dövlət Əvəz bundan öncə də dəfələrlə şikayət etməsinə baxmayaraq, Sevin Hüseynov adlı blogerin onun haqqında ittihamlar səslənilməsi, onu hədəfə çevirməsinin qarşısı alınmadı. Maraqlıdır, bir blogerin belə bir ittiham irəli sürüb, onu hədəfə çevirməsi nə dərəcədə doğru ola bilər? Yəni, bu qədər mi onun ittihamı güclü olub, bu qədər mi diqqət mərkəzində olub və demək, hüquq mühafizə orqanları ona bu qədər, bunun iddiasına bu qədər dəstək göstərib? Yəni, necə? Əlbəttə ki, ola bilər ki, planlı şəkildə olub və yaxud da plansız şəkildə olub, amma bir blogerin hansısa bir fərdi, bir LGBT fərdini hədəf göstərməsi və onun üzərində hansısa bir propaganda aparması, bir təbliğat aparması doğru hesab olunmur. Və bunu əlbəttə ki, hakimiyyət qarşısını almalıydı, dövlət strukturları qarşısını almalıydı. Bildiyiniz kimi, əvvəz bununla bağlı bir neçə dəfə aksiyada keçirdi, lakin laqeyd yanaşıldı. Hətta prokurorluğun qabağında şikayətlər dəfələrlə şikayət etsə belə məsələyə baxılmadı. Və bu da onu göstərir ki, əvvəzin hal-hazırda ki, qatil, əsr qatil dövlətin özüdür. Bəs bir də onu da nəzərinizə çatdırım, yəqin ki, məlumatınız var. Əvəz Hafizinin məhkəmədə, yəni mərhumu, yəni müdafiə edəcək mi deyim, onun hüquqlarını müdafiə edəcək. Vəkili yoxdur. Vəkili ailəsi tərəfindən təyin olunmayıb və üstəlik də ailə belə iştirak etmir. Əlbəttə ki, bu təəssüf doğuran bir haldır. Yəni cəmiyyətimizdə əvəzin öz ailəsi tərəfindən dışlanması çox təəssüf doğurur. Amma buna baxmayaraq biz varıq. Biz həm D18 hərəkət olaraq, həm ictimai siyasi fəallar olaraq, həm vətəndaş cəmiyyəti olaraq öz dəstəyimizi göstərəcəyik və sona qədər də əvəzin qatillərinin tapılmasında iştirak edəcəyik. Təşəkkür edirəm hal-hazırda dəyərli Kanal 1 izləyiciləri. D18 hərəkatının fəal öncülərindən biri Afiyyətdin Məmmədov bu barədə bugünkü məhkəmə prosesi ilə bağlı öz təəssüratlarını bölüşdü. Növbəti məhkəmə prosesi 4 iyul 12.30-da keçiriləcək. Ya Allah görək növbəti məhkəmə prosesində artıq hansı açıq məhkəmədən söhbət gedəcək? Təbii ki, bunu yaşayanda biləcək. Məhkəmə elan olundu. Çox güman ki, buraxacaqlar iştirak etmək üçün gələcək yenə də. Bəli, bəli. İndi görək hər hansısa bir yenə də əngəl tələb məsələdir. Yenə də jurnalistlərin hüququnu burada belə deyək də məhdudlaşdırsalar, demək burada hansısa bir maraqlar öz güclərini göstərirlər. Yəni bu məhkəmə açıq olmalıdır, ictimaiyyətin nəzarətində olmalıdır. Biz də yenə də gələcəyi, yenə də burada iştirak edəcəyik, yenə də öz dəstəyimizi nümayiş etdirəcəyik. Təşəkkür edirəm, var olun. Çox sağ olun. Belə, Kanal 1 izləyiciləri bugünkü ilkin keçirilən məhkəmə prosesi barədə məlumatı aldıq. Təbii ki, bugün baxış mərhələsi idi, tanışlıq mərhələsi idi və növbəti Əvəz Hafizinin qətlində təqsirkar şübhəli bilinən Əmrullanın, yəni öz əmsi oğlunun məhkəməsi, onun məhkəməsidir. 4 iyul 12.30-a. Təyin olundu. Dəyərli Kanal 1 izləyici, bizim izləyicilər, bizim bu çəkilişimizi, canlı yayımızı bəyənin, paylaşın və bizi salamlayan hər bir izləyiciyə təşəkkürümüzü bildirir, salamlarımızı yetiririk. Növbəti çəkilişlərdə görüşənədək.